İşi terrorçularının Suriyanın tarixi Palmira şəhərini işgal etməsi və bu işgalın ardınca bəşəriyyət tarixinə aid ən qədim nümunələri məhv etməyə başlaması dünya ictimaiyyətinin ciddi nigaranlığına səbəb olub, belə ki, UNESCO da bu cinayətləri qınayıb. Bu məqsədlə Rusiyanın paytaxtı Moskva şəhərində bir mətbuat konfransı keçirilib. Vəhabi terroristləri Suriyanın Palmira şəhərini zəbt etdikdən sonra dünya miqyası tarixi abidələri məhv etməyə başladılar. Bu vəhşi hərəkət UNESCO təşkilatı və sair beynəlxalq təşkilatların kəskin etirazına səbəb oldu. Rusiyanın mədəniyyət və incəsənət xadimləri bu etiraza qoşulmaq məqsədi ilə geniş mətbuat konfransı keçirdilər. Rusiyanın paytaxtı Moskva şəhərində Palmira şəhərinin Vəhabi ekstremistləri tərəfindən işğal edilməsi Ümumdünya Mədəni İrsin Acı Taleyi adında konfrans keçirildi. Mayın 21-də IŞİD terror qruplaşması Suriyanın ən qədim şəhərlərindən olan və dünyanın tarixi incilərindən olan Palmira şəhərini işğal etdilər. Qədim Roma dövründən qalmış və UNESCO təşkilatı tərəfindən mühafizə olunan bu şəhər, dünya memarlığı və şəhər salma mədəniyyəti abidələrinin misilsiz nümunələrindən sayılır. Hal-hazırda bu şəhər bir dəfəlik məhv olmaq təhlükəsi ilə üzləşib. UNESCO-nun baş direktoru Irina Bokova Palmira'nın dağıdılıb qarət olunması təqdirində bəşəriyyətə böyük itkinin üz verəcəyini söylədi. Tədbirə cəm olunmuş mədəniyyət və incəsənət ekspertləri yekdilliklə vurğuladılar ki, İnsaniyyət düşməni IŞİD yaraqlıları zərrəcə acımadan nadir mədəniyyət nümunəsini məhv etməyə qadirdilər. Çünki bir müddət öncə onlar İraqın tarixi Nimrud şəhərində qalan abidələri də məhv etdilər. Mənfur IŞİD Mosulun məşhur tarixi muzeyini də yerlə yeksan edərək bu şəhərin qədim kitabxanasını da atəşə verdilər. Konfransda ilk olaraq UNESCO təşkilatının Rusiya nümayəndəliyinin mədəniyyət şöbəsinin müdiri Vladimir Çerepanov çıxış etdi. O təəssüflə aşağıdakıları qeyd etdi. Palmira şəhəri vəhşi ekstremistlərin hücumuna məruz qalan ilk abidə deyil. Palmiriyaya qaldıqda o dünya cəmiyyətini heyrətləndirən bəşəriyyətin bir növ donmuş yaddaşı sayılan nəhəng tarixi abidədir. BMT və UNESCO bu cür abidələri qorumaq vəzifəsini daşıdığını dünya ictimaiyyətinə bir daha çatdırır. Biz BMT rəhbərliyindən bu məsələdə səfərbər olmasını ciddi şəkildə tələb etmişik. Lakin təəssüf olsun ki, hərbi əməliyyatlar gedən zaman biz insanlıqdan uzaq düşmüş barbar işidə heç bir təsir göstərə bilmirik. Rusiya Arxeologiya İnstitutunun baş elm işçisi Şahmərdan Əmirov sözünü dünya şöhrəti arxeoloq Anri Parlonun kəlamından başladı. Yer kürrəsinin hər bir sakininin iki vətəni var. Onlardan biri onun anadan olduğu yer, digəri isə Suriya torpağıdır. Arxeoloq davam etdi ki, Palmiranın məhv olacağı təqdirdə bəşəriyyət öz əyanı tarixi dəlillərini itirmiş olacaq. Çünki Palmira şəhəri Suriyanın bir çox digər məkanları kimi bəşəriyyətin beşiyi sayılır. Сложный вопрос, как их можно уберечь. Я думаю, что целенаправленная борьба с ваххабизмом как явлением мировой цивилизации только так можно уберечь, потому что если ваххабизм будет развиваться по-прежнему, как он развивается сейчас, последние годы, то памятники мы вряд ли убережем. Известно, что в ваххабитских странах очень многие памятники разрушены и продолжают разрушаться. И что с этим делать? Это должны быть решения такого цивилизационного характера, не культурного, так скажем. Да? То есть это должны предприниматься усилия государствами, а не культурными деятелями. Беречь можно одним способом. Нужно отрезать руки тем, кто уничтожает памятники культуры. Эти люди не понимают, к сожалению, мирных увещеваний. Они будут слушать только силу. Другого пути я не вижу. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.